Bugün martın 8-də Bakının mərkəzində 8 marş yaşamaq istəyirik şüarı ilə yürüyüş keçirilib. Bir qrup ictimai fəalın təşkil etdiyi aksiyaya hakimiyyət orqanları icazə verməsə də polis aksiyanı dağıtmayıb. Yürüyüş iştirakçılarının sözlərinə görə, onlar Azərbaycanda baş verən çoxsaylı qadın qətillərinə, qadın intiharlarına, gender əsaslı ayrı seçkiliyə, məişət zorakılığına, cinsiz zorakılığa, azyaşlıların evləndirilməsinə etiraz olaraq bu aksiyanı keçiriblər. Onlar plakatlar qaldıraraq, haqq gəl, hardasan, tez gəl, barışdırma araşdır, itayət yoxdur, feminist üsyanı var, səfalət öldürür, qadın qətilləri siyasidir, şüarları səsləndirərək polisin müşahidəti ilə Natıvan heykəlinə qədər yürüş ediblər. Polis yürüşə mani olmasa da rəngli fişənglərin yandırılmasına imkan verməyib. Biz qadın qətillərinə qurban getmədən. Yürüş Natıvan heykəlinin qarşısında bəyanat səsləndirməklə bitib. Bilmədən yaşamaq istəyirik. Dövlətə müxtəlif tələblər göndəririk. Buna baxmayaraq biz onların işini qənaətbəxş hesab eləmirik. Dövlət heç bir tələbi yerinə yetirmir, qanunları təkmilləşdirmir, islahatlara getmir. Nə polisdə, nə prokurorluqda, nə məhkəmədə biz qadınların müdafiə olunduğunu görmürük. Ona görə də biz bu aksiyanı bu aksiyanın davamlı olması üçün həmişə bir səbəb var və əsas səbəblər aradan qaldırılmayıb deyə biz digər səbəblərə keçə bilmirik təəssüf ki.